Xan kəndində Qarabağ Universitetinə məxsus yataqxananın görüntüləri yayımlanıb. Bunu özündə əks etdirən video görüntü sosial şəbəkələrdə paylaşılıb. Qeyd edək ki, yataqxana müəllim və tələbələr üçün nəzərdə tutulub. Türkiyəli iş adamı Acun Ilıcalı daha bir futbol klubu alır. O, Sloveniyanın Maribor klubu ilə danışıqlar aparır. Acun Ilıcalı klub haqqında fikirlərini bildirib. Sloveniyada hansı klubun bizə daha uyğun olduğunu araşdırdıq. İki ay düşündükdən sonra Maribor olduğuna qərar verdik. Keçən həftə orada oldum. Şəhəri də, stadionu da çox bəyəndim. Hələ ki, danışıqlar davam edir. Qeyd edək ki, sözü gedən klub ötən il Avropa Konfrans Liqasında Fənərbahçəyə 6-1 hesabı ilə məğlub olmuşdu. Xatırladaq ki, İngiltərədə çempionşipdə mübarizə aparan Hull City klubu da Acun Ilıcalınındır.